Şəhid qardaşımın 30-cu yaş dönümüdür. Mən qardaşım haqqında bir qısa məlumat vermək istəyirəm ki, Şəhid Nəsirov Elmir Zülfü oğlu 1991-ci ildə 13 iyun Əhmədbəli kəndində anadan olmuşdur. O, hərbi xidmət vaxtını Naxçıvan şəhərində və hərbi xidmətdən sonra öz xidmətini tank taborunda sevərək öz adına sanına layiq olan operator tuşlayıcı kimi xidmətə başlayır. Nəsirov Elmir Zülfüoğlu 2016-cı ildə aprel döyüşlərinə nailiyyətləri olur, aprel döyüşlərinə qatılır. Orada aprel döyüşlərində düşmənin 3 zirehli texnikasını məhv edərək sıradan çıxardır və xeyli sayda canlı qüvvəsini. Buna baxmayaraq, qardaşım Elmirin tankı vurulur. Tankı vurulur, o tankından salamat çıxır, yenə döyüşünə davam edir və bu döyüşlərdə də kimi, 2-ci Qarabağ müharibəsində olduğu kimi 1-ci 27 sentyabr 1-ci eşolonun yarılmasında böyük səy olan, böyük rəy olan mənim qardaşım düşmənin yenə də gözünün içinə baxaraq onun xeyli sayda texnikasını, xeyli sayda canlı qüvvəsini məhv edir. Təəssüf olsun ki, bu səfərdə tankı vurulur. Birinci səfərdə tankı vurulur, yenə buna baxmayaraq, öz tankından çıxaraq, ikinci səfər komandirinin tankına girərək döyüşə davam etdirir. Və təəssüflər olsun ki, ikinci səfər tankı vurulur və qardaşım Şəhid Nəsirov Elmir Qorqan istiqamətində şəhid olur. O elə bir insan idi ki, elə bir qardaş idi ki, mənim üçün dünyaya birinci səfər gəldi və getdi. Heylə bir insan, heylə bir qardaş mən bir ömür yaşasam da tapa bilmərəm. Mən qardaşımdan fəxr edirəm. Onun qardaşı olduğu üçün, onun bugünkü adı, sanı qazandığı üçün mən Elmir qardaşımdan fəxr edirəm. Mənim fəxr edəcəyim insanlar, mənim ətrafım, mənim qohumlarım, kəndim, Füzuli rayonu, mən onlarla fəxr edirəm ki, bugünkü gündə də onun 30-cu yaş dönümündə də bizi yenə tək qoymadılar, bizlə bərabər. Necə deyim, bizlə bərabər onu qeyd elədilər. Bu gün ona toplaşmışıq ki, bugün onun anım günüdür. Təəssüflənirəm ki, o bu günü görmədi. O günü ki, o ki, o qisas məqsədi ilə həmişə onun dilində qisas idi ki, ya qisas, qisas alaq düşmənlərdə. Mən onu 2014-dən 2020-ci ilin sentyabr ayından bir yerdə oldum. Onun birinci getdiyi deyildi sentyabr faziyası. Birinci getdiyi 2016-cı il Lətəpə əməliyyatlarında olduq. Və o gündən bu günəcəndə hər dəfə oturub danışanda, söhbət eləyəndə həmişə öz rayonu görmək və o torpaqların azad olunmağından danışırdı və biz təlimlərdə olanda, o dağlara baxanda həmişə o həsrətlə baxır. Deyirdi ki, kəş o torpaqlarda yaxınlarımızın qəbri var. O qəbirləri gedib ziyarət eləyək, o torpaqları işğaldan azad eləyib. Və ondan sonra şəhid də olsam, heç vaxt deyirdi, heyvsilənmərəm ki, mən şəhid olum. Daimi öz yaxınını dilinə gətirirdi ki, onun qısası, dayısının qısasını almaq idi. Və 2020-ci ilin sentyabr ayında döyüşə girəndə, səhər-səhər döyüşə girəndə, bir onu dedi ki, Hümmətov, narahat olma gələn, yaxşı olacaq. Və o istəyimizə satacaq, bugünkü günü gözləyirdik, xoş ola ki, bugünkü günü bizə nəsib olur. Elmir mənim dayım oğludur. Mən özüm də 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Bir qardaşım da 1-ci Qarabağ müharibəsinin şəhididir. Şəhidlər haqqında danışmaq bir qədər çətindir.
ancaq əhəmiyyəti böyükdür. Şəhidlər mənim üçün müqəddəsdir. Qarabağımız uğrunda, vətənimiz uğrunda, vətənimizin azadlığı uğrunda döyüşən həmi döyüşçülərə, həmi qazilərə, onların zəhmətini həmişə biz qiymətləndirməliyik. Çünki biz bir millət olaraq dünyada alnımızı açıq, üzümüzü ağ eləyiblər. Elmir deyib, bizim sağımda da bizim kətçə Vüsaldır, solumda da Elsafadır. Bunların hər üçü bu kətdə özünü doğrultmuş ədəbi ilə, ərkanı ilə, tərbiyəsi ilə, böyükə hörməti ilə, qohuma münasibəti ilə, vətənə sevgisi ilə tanınmış insanlar idi. Allah hər üçün ruhum şad eləsin. 30 il işğalda qalmış torpağımızın azad olmasında canlarını fəda elədilər ki, yerdə qalan xalqımız, millətimiz azad, firavan, ərazi bütövlüyü çərçivəsində yaşasınlar. Bu şəhidlər haqqında danışmaq çox çətin məsələdir. Yəni, bunlar heç vaxt ölməyəcək də. Nə qədər ki, bu dünya durur, bunlar yaşayacaq. Şəhidlər ölməyib. Güclü atıcı olub bu. Bunun atdığı mərmilərin heç bir boşa keçməyib. Bütün yarışlarda, məsələn, tank yarışlarında gedib, həmişə birinci yerə çıxıb. Bizim üçün çox çətindir danışmaq. Bütün şəhid analarını və şəhid atalarını, şəhid ailələrini hamısının qabağında baş əyirəm. Mən yenə deyim, qızıma fəxr edirəm ki, belə bir oğlu həyat yoldaşıdır. Həmişə qızıma deyim ki, başını dik tut qızım. Sən ki, sənin yoldaşın ölmür, vətən uğrunda şəhid olur. Elmir mənim həm qaynımdır, həm dayım oğludur. Özüm aprel 2016-cı il qazisiyəm, 2-ci qrup əlli. İlk öncə mən 30 illik həsrətdə 44 günə son qoymuş Git Azərbaycan oğlanlarının, bütün şəhidlərin, analarının və atalarının qarşısında başlayıram. Çünki onları böyüdən, bu ruhda tərbiyə eləyən, milli vətənpərvərlik ruhunda tərbiyə eləyən onlardır ilk öncə. Tək Elmir yox, bütün 1-ci, 2-ci Qarabağ döyüşlərində, aprel döyüşlərində, Tovuz hadisələrində şəhid olmuş bütün şəhidlər hamısı bizim qardaşlarımızdır. Hamısı bizim əzizlərimizdir, doğmalarımızdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerləri behişt olsun. Və həmişə mən bir şey vurğuluyuram ki, qəhrəmanlar çox vaxt qələbəni görmürlər. Düzdür, yəni qəhrəmanlar, yaşayan qəhrəmanlarımız da var, ancaq qələbəni əksər qəhrəmanlar görmürlər. Və bunlara da mən həmin o qəhrəmanlara, bu şəhidlərimizi misal çəkmək istəyirəm. Şəhidlərimiz bizim qeyrət simvolumuzdur, şəhidlərimiz bizim baş tacımızdır. Və bir xalq olaraq, millət olaraq bütün dünyaya gücümüzü sübut eləməkdə və alnı açıq gəzməkdə qeyrətimizi, milli ruhumuzu, milli qeyrətimizi millət olaraq bərpa eləyən mən deyərdim ki, yeganə varlıqlardılar. Biz bir ömür boyu şəhidlərimizə borcluyuq, onların valideynlərinə borcluyuq və ailəli olan şəhidlərimizin ailələrinə borcluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin.